Bax, Qubadlı şəhəridir. Qubadlı şəhəri. Baxın. Səhər tezdən durmuşam. Şəhərin içini gəzirəm. Bax, bizim evlərimiz də hamısını dağıdıblar oraçlar. Çox mənzərəli yerdir. Çox təmiz havası var. Gözəl deyil, gözəl. Buna bax. Uğraşlar hamısını yandırırlar bizim evləri. Elə gözəl bax, çayın səsinə bax. Ortasından çay keçir. Böyük rayonda, çox böyük rayonda. Əladır, əla. Buna bax, bağlarına bax ermənilər. Uğraşlar burada. Xırnilərinə bax. Görək hələ bunlar nətər yaşayıb burada. Krosunlarına bax. Uğraşlar nevidir? Ona peçinə bax. Uğraş, yeməklər qar belə son üstündə. Şərəfsizdir. Bu generatorlarına bax. Işıq keçəndə bunu yandırırlar uğraşlar. Burada da oturuş sürəyi ilərmiş ki, pedarazlar. Təndirdin, hadi. Damlar, əl damlardır. Görün, burada meyvə rəvzadı varmı? Tişonqalarına bax. Uğraşlarım. Qaz balonları. Şərəfsizdir.